Azərbaycana qarşı təxribatçı çıxışlar edən Rusiyalı deputat Mikhail Delyagin üzr istəyib. Yeni Avaz.com xəbər verir ki, Delyagin bu barədə üzr videosu yayıb. O bildirib ki, işlətdiyi ifadələrin qorxu və sarsıntıya səbəb olmasında görə azərbaycanlılar və digər millətlərin nümayəndələrindən səmimi qəlbdən üzr istəyir. Sonda o qeyd edib ki, bu cür çıxış etməsinə sözü gedən verilişin formatı təsir edib. Qeyd edək ki, Rusiya Dövlət Dumasının İqtisadi Siyasət üzrə Komitəsinin sədr müavini Mikhail Delyagin Azərbaycan Müdafiə Nazirliyinin Rusiya Müdafiə Nazirliyinə verdiyi rəsmi cavabları real təhlükə adlandırıb. Deputat dövlət televiziyasında çıxışı zamanı Azərbaycanı hədələyib və açıq şəkildə sülhü pozmaqda təqsirləndirib. Sizləri Astara və Leri kitablarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.